Российский президент Владимир Путин. Ukrayna-Rusiya müdaxiləsinin bir ayı tamam olduğu bir vaxtda Rusiya qüvvələrinin zərbələri Kiyevdəki ticarət mərkəzində daxil olmaqla mülki binalara dağıdıb. Bu həftə Qərb müttəfiqləri ölkəyə yardımın növbəti mərhələsini koordinasiya edəcəklər. ABŞ prezidenti Joe Biden NATO-nun fövqəladə sammitində iştirak etmək və G7 və Avropa İttifaqı liderləri ilə görüşmək üçün Avropaya yollanır. Bu barədə Milli Təhlükəsizlik Məshaviri Jake Sullivan məlumat verib. O, Rusiya qarşı əlavə sanksiyaların tətbiqinə və yayılma hallarının qarşısını almaq, Elizdə güclü tətbiqi təmin etmək üçün mövcud sanksiyaları sərtləşdirməkdə tərəfdaşlarımıza qoşulacaq. O müttəfiqləri ilə NATO-nun Şərqsinadakı qüvvələrinin mövqeyinə uzunmüddətli düzəlişlər üzərində işləyəcək. O nəhayət Avropanın enerji təhlükəsizliyinin gücləndirilməsi və Avropanın Rusiya qazına asılılığının azaldılması üzrə birgə fəaliyyət elan edəcək. Məqsəd Moskva ilə danışıqlar apararkən Vladimir Zelenski'nin əlini gücləndirmək idi. Ukrayna prezidenti atəşkəs razılaşması əldə edildikdən sonra Rusiyanın dəstəklədiyi separatçıların əlində olan Şərqi Donbas regionunun və 2014-cü ildə Moskva tərəfindən ilhaq edilmiş Kırımın statusunu müzakirə etməyə açıq olduğunu bildirib. Bu necə görünür? Müttəfiqlər və tərəfdarlar nəyə baxırlar? Nə etməyə hazırdırlar? Bütün bunlar inanılmaz dərəcədə vacib olacaq. Bu Rusiyanın öz qoşunlarını çıxarması üçün kifayət etməyəcək. Rusiya Ukraynada baş verənlərin yenidən qurulması üçün pul ödəməli olacaq. Kiyev həmçin təhlükəsizlik zəmanəti müqabilində NATO-ya tam üzvlüyü tələblərindən imtina etməyi də nəzərdən keçirməyə hazırdır. Ukrayn'da müharibə açıq-aydın dəhşətli olsa da, Avropada geniş miqyaslı müharibə əsaslı şəkildə fəlakətli olardı. Və burada NATO-nun əsas rolu mahiyyətində üçüncü növü müharibəsinin qarşısını almaqdır. Beləliklə, NATO-nun Rusiyanı Avropa xalqlarına qarşı hər hansı geniş biyniyası təcavüzdən çəkindirmək, düzləndirmək və əsaslara qaytarmaq üçün real işi var. Biden döyüş təyyarələri kimi hücum silahları vermək istəyən NATO müttəfiqləri və Moskva ilə gərginliyin qarşısını almaq istəyən digərləri arasında fikir ayrılıqlarını idarə etməli olacaq. Polşa Birləşmiş Ştatların şərq qanahını müdafiə etməyə və möhkəmləndirməyə kömək etmək üçün xeyli sayda qüvvə topladığı yerdir. Polşa təkcə Ukrayna ilə müharibə ilə deyil, Rusiyanın Belarusa hərbi qüvvə yerləşdirməsi ilə də mübarizə aparmalıdır. Bayden həmçinin qonşu Polşaya axşam milyonlarla insan da daxil olmaqla artan qaçğın axınına cavab olaraq əlavə yardım ağlan edəcək və orada prezident Andrzej Duda ilə görüşəcək. Əgey Baydenin Polşada olarkən qaçqınlara baş çəkəcəyi ilə bağlı fərziyələri təsdiqləmir.